Shakespeare'in Venesiyalı tacir əsəri əsasında film çəkilibmiş. Filmi izlədim. Hətta başrolda Al Pacino var. Deməli, bu əsər əslində ədalət, ticarət, dostluq, sevgi, əsər içində hər antisemitizm, hətta bir çox mövzulara toxunulur. Əlbəttə ki, ən diqqət çəkən mövzulardan birisi oradakı Sherlock obrazının bir yəhudini canlandırır və onun sayəsində, o obrazın sayəsində biz antisemitizmi orada hiss eləyirik. Əsərin mövzusu demək iki dostdur. Dediyim kimi dostluq əlaqələri vurğulanır. Dostluq əlaqələri və pul münasibəti, pulun insan həyatındakı təsiri və Antonio və Bassanio bir qız sevir, hansı ki çox ağırlı və varlıdır. Portia adlı bir qız sevir və bu Portia'nın belə deyim, ziyarətinə getmək üçün pul lazımdır. Bassanio isə o pulu ona verə bilmir, çünki bütün pulunu gəmi ticarətinə, dəniz ticarətinə yatırıbdır və qərara gəlirlər ki, əsərdə hansı ki tənqid olunan xristianlar tərəfindən açıq şəkildə görürük ki, o sələmçi Sherlock insanlar tərəfindən təhqirlər edilir, alçaldılır, hansı ki gecə vaxtları hətta o yəhudilərin qapılarını çöldən bağlayırlarmış ki, onlar sosial həyatı yəni durdurulsun, onsuz da sələmçi qismində təsvir edilir. Böyük ehtimalla heç bir sahədə çalışmalarına izin verilmir və s. Və burada qərara gəlirlər ki, bu iki dost pulu gedib bu yəhudi sələmçidən, Sherlockdan alsınlar. Onlar müqavilə bağlayırlar. Pul vaxtında yetirilməsə, Sherlock deyir ki, mən bunun qarşısında faiz istəmirəm, əksinə sənin ətindən bir parça istəyirəm. Və müqavilə buna uyğun bağlanılır, gedirlər Portia'nı ziyarət edirlər. Daha sonra pulun ödənmə vaxtı gələndə, ödənmə vaxtı, yəni pul tapa bilmirlər. Və həmən yəhudi sələmçi Venesiya məhkəməsinə müraciət eləyir. Venesiya məhkəməsinə müraciət eləyəndən sonra məhkəmə başlayır, hansı ki Portia şəkil dəyişdirərək vəkil qismində məhkəməyə müdaxilə eləyir və məhkəmənin gedişatın hüququ belə deyim şərh eləmiş olur. Bir kinokomediya, burada da əslində məhkəmələrin hüququ necə komik bir vəziyyətini bizə təsvir edilir. Hansı ki bir yəhudi və xristian arasındakı müzakirəni həll eləmək lazımdır, amma qərar verici belə deyim insanlar da yəni xristiandılar, yəni tərəfsiz deyirlər. Bir tərəfə əlbəttə ki, yəni öz xristian tərəfini tutacaq və məhkəmədə belə bir komik durum yaşanır ki, deyilir ki, müqavilə əsasən sən onun bədənindən, Bassanio'nun ətindən bir parça tutalım, yarım kilo ət kəsə bilərsən. Amma ona zərər verə bilməzsən. Yəni qan çıxmamalıdır. Əgər qan çıxsa, sən müqavilənin şərtlərini pozmuş olursan və sən cəzalandırılacaqsan. Yəni bu qədər komik bir şərh edilmə və bunun qarşısında əlbəttə ki, sələmçi yəhudi nəsə deyə bilmir, məhkəməni uduzur və geri çəkilmək istəyəndə mövzu bitmir. Daha sonra ona yəni yük yüklürlər. Hətta sonda məhkəmənin sonunda dinini ona dəyişdirirlər. O artıq məcburi xristian dinini qəbul eləmiş olur. Açıq şəkildə xristianların yəhudilərə elədiyi antisemitizm yəni çox dəhşətli şəkildə görürük. Hansı ki oradakı Sherlock obrazı da yəhudini canlandıran sələmçi də bir mənalı qarşılanmır. Amma onun dilindən, məsəl üçün, belə bir ifadə çox filmdə də o danışırdı ki, biz yəhudilər yəni insan deyilik kimi, yəni bizi də sizin kimi əlimizə iynə batanda qanıyır və yaxud da biz də ağrı hiss eləyə bilirik. Yəni bizə bu təzyiqin səbəbi nədir? Onun əgər pis bir fiqura dönüşübsə belə, altında yatan səbəb gördüyü alçaldılma, insanların onu aşağılaması kimi faktorlar yatır. Qurulan məhkəmənin tamamilə bir komediya olması, o hüquq sisteminin nə qədər gülünc və bir növ yəni kim özünü dil varsa həqiqət yoxdur. Ən sevdiyim belə deyim motodur. Özünü nə qədər müdafiə eləyə bilirsənsə, o qədər haqlısan. Nə qədər söz oyunu bacarığın varsa, inkişaf eləyibsə, o qədər özünü haqlı çıxardasan. Amma haqlı olduğun halda özünü müdafiə edəcək qədər heç söz bazan yoxdursa, söz oyunu oynaya bilmirsənsə, yəni haqsız olacaqsan.
baxır, yəni o sözlərin, ona görə sözlərə, ədəbiyyata ən böyük sehr, illüziya deyilir. Çünki məsələn, adi tarixə biz belə baxanda, tarixin gedişatını, yəni hər ölkə özünə uyğun şəkildə yazır. Həmişə qalib olanlar yazır. Uduzan tərəflər müharibənin gedişatını bizə təsvir eləyə bilmirlər ki, qalib ordular bu haqqda bizə məlumatlar yazır. Nəşrləri, yəni o tarixin gedişatını onların dilindən görür və yaxud da ki, məsələn, dini aspektdən şey eləyəndə, müzakirə eləyəndə deyirlər ki, biz bütün hekayəni sadəcə Tanrıdan dinlədik, şeytandan dinləmədik. Yəni şeytanın kitabı yoxdur, onun söz haqqı yoxdur. Ona da bir mikrofon uzatsaq, bəlkə o da özünü haqlı çıxaracaq hansı ki fikirlər deyə bilər ki, hansı ki məncə də deyə bilər. Yəni burada da söz oyunları ilə belə məhkəmənin sələmçini haqsız çıxartması, məhkəmədə uduzması, daha sonra ona zorla xristianlığı qəbul elətdirməsi, orada antisemitizm təsvirləri, dostluq əlaqələri yenə də deyirəm, Porşiyanın məhkəməyə müdaxilə etməsi və xoşbəxt sonluq. Əsəri oxumamışam, amma ki filmi yəni belə pis deyildi. Yəni rəylərə baxdım, amma ki pis deyildi. Ən azından bir fikrim formalaşmış oldu ki, bu əsər nədən bəhs eləyir. Əsərin də elə adı Venesiyalı tacir olaraq keçir.